kanala abone olmağı və bildirişlər açmağı unutma. Bu nədir ala? O. Qonşunun pomidor fermasıdır ya bu. Aha, aha. Açar. Nə gözəl. Nə gözəl. Aha, açar tapdıq. Prosta sual. İndi zontika haramıza soxaq? Baba, globus vardı. Globusu 100% bura gətirmək lazım. Çünki ikinci yumru şey görmürəm mən. Və bura getməmişdi indi nə kimi. Tapdıq sarı qapını. Sarı qapını da tapdıq. Prost indi gəl ora çıx. Hə, v общем, çəkilişsiz biraz oynadım. Çünki əlim dəydi, yaddan çıxdı, çəkilişi vurmadım. Baba, buradakı yer yadınızda. Baba, buradan gəldik, baba, bura. Buradan bu karıbqaları götürdüm, bura qalxdım. Bura qalxanda, bura sən demə cındır magnet var imiş. İşləyirmiş. Heç bir şey, vəssalam. Nəyi, necə dayandırım, nə edeyim, yəni heç cür bilmirəm də, yəni bütün dəmir dümür hamısı burdadır. Amma burdan nə edeyim bilmirəm. Ona görə yəqin ki fırlanacam, görüm bəlkə nəsə yaddan çıxardığım bir şey var. Mən zontika götürüm də. Tak, necə elədim? Uçdum elə. Davay, davay, uçur. Ay, sağ ol, davay. Nə qəşəng temadır, buna bax. Uçdum. Qısa yol tapdım. Oyunu xarab... Açar. Qaz açarı. Nə vardı nə? Superman! Oğraş Superman-dir. İndi oğraş hoppanır. Nə oldu? Xiyar, mənim qapımdasın, sən nə ha? Baqa çıxdı oğraş, ona bax. Oyunu xarab elədim, hala. Ona bax. Heç nə, sən orada oyna özün üçün. Kreslo hanı? Aa, bu kreslo nədirsə, sən öl. Çox qəribə kreslodur. Qonşuya bax, qaçır öz-özünə. Ala, oyunu xarab elədik. Ho, hoppana-hoppana gedir. Nəyərək, məcbur belə bir xalturalıq eləməli olduq. Alınsa da hələ. Oy bilə.
What the fuck da bak. What the fuck. Bir çox şeyi səhv eləmişəm. Yəni götbaş eləmişəm biz deyirlər. O götbaş elədiyimiz şeyləri düzəldə bilərik indi. Ki ondan da məşğul olacağıq indi. Və məsəl üçün gecə ilə gəlirik bura. Və bu otağa. Hoppa. Qapını açdıq gecə ilə. Və vəsə. Elə bu. Elə bundan ötürü özümü cırırdım. Yaxşı. İndi ölmək olar. Bax, deməli elədiyimiz səhvin biri bax buymuş. İnternetdə çüt-çüt axtardım. Sən demə bu ayaqqabı bunun içinə girirmiş. Bəs salam. Buradan qırmızı açarı götürə bilirik. Bəli, qırmızı açarı götürdük. Sual, o qırmızı açarı haramıza soxuruq? Bu da maraqlı sualdır yəni. O təbii ki açılmır. Yenə bəxtim sınadım azından. Qonşi, yaxşısan qonşi. Qonşi, yaxşısan. Aynanı qırdım, gözün qabağında.
Nəfis eləyirsən, hə? O səviyyəsizin elədiyinə baxın bir dənəsiz. Səviyyəsizin elədiyinə baxın bir dənə. Va, bu nə demək? Bu nə eləməkdir? Mənə otaq lazımdır. Mən otağa indi nətər girim? Ya, indi nə ayrı xiyar orada? Öpürəm. Öpürəm. Qonşu bu dəfə yaman keyli, ona bax. Lomdur. Bu dəfə nəsə çox lomluq eləyir bu. Xiyar yaman baqa kişi be, bu qonşu. Bu dəfə nəsə. Ay, sən nətər oradan çıxdın? Bula. Get, aynan qırıldı. Abi, qırılmadı, içində qaldı. Nə pis oldu, hə? Get, aynan qırıldı, get. Davay. Tak, mən bilmirəm nə qarmaq lazımdır. Ümumiyyətlə, cidden. Prosta çalışacağım hər yeri, bütün dibləri, eşim, tapım nəsə. Başqa nə qalıbdı? Oya! Oh, vurmuşdu az qala. Bura nədir babşə, mənə maraqlıdır, bax. Ay, bəllə. Nə idi o? Burada bir dana oğraş qapı vardı yadınızda. Oğraş qapı gecə açılır. Amma içində günüz açılan qapı var. O qapı amma səhər olan kimi yenə örtülür. Deməli, ora nəsə elə bir şey lazımdır ki, qapısını, ağzını tutsun. Yəni, məntiqə görə də. Yəni, başqa bir şey görmürəm çünki burada. Elə bir şey lazımdır ki, qapını, ağzını tutsun, qoymasın örtülməyə. Onu yürü, gələk. Buranı təzdən açaq. Bu stulu da götürək. Məncə stulla qoymaq olar. Ara get də stul. Ana, stul. Həptana. Ana o qapı. Vəptana budur. Gəl, baba, bura stul qoyaq. Stul qoyaq. Vay bilə, yaxşı, hə, elə stul qoymurlar. Vay bilə, belə də qoymurlar. Baqa saldım, yəni. Vay, belə eləyək. Ha, nə fikirləşirsiniz? Bu da günüz açılır, okey. Gəl, hər ehtimala qarşı stulu qoyum. Bu manikindən heç xoşum gəlmir. Ona görə bu makini götürürəm. Tulluyuram bura. Ox, qonşu orada durub bir şey. Oğraşa bax! Hə, mıqı, gecə vaxtı nə gəzirsən burada kırşada? Özü gör, harada, mənasız yerdə. Ən mənasız yerdə dayanıb, özü də oğraş. O, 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 o. Deməli, bax, buranı mən tez-tez görmüşəm, amma bura heç cür keçə bilmirdim. Deməli, burada burayla keçirmiş. Nə oldu, nə düşdü? Nə? Ətağı açar görürəm. Qoy görək, bunun arxasında nə var belə? Mən də deyirəm, hansı yox bu şəkilləri bura qoyub, mənasız mənasız. Sən deyəmə, burada gizlin yer var imiş. Burası açar, açar maqnitlə. Yaxşı ki, maqnit götürdüm. Buna baxın bir dənə, temaya baxın siz. Burada, bu divar buranı bitişdirirmiş. Mən buradan şəkil attım o yerdə, yerə düşən şəkillərdən birini götürdüm, bura attım. Açıldı bura, açar da bu, burad. Açar da burada. Bu da bilsiz haran açardı. Çox qəşək yerin açardı, indi göstərəcəm sizə. O, çox qəşək yerin açardı. O, bilsəm haranı açardı. Evin içində girmək lazım deyə bunun üçün. Gərdən girsin evin içində. Düşdü amıq. Qonşu niyəsə donubdu. Donubdu. Haradasa. Aha. Qonşu donub qalıb haradasa və çıxa bilmir. Bu açar isə buranı açardı. Mən isə qaranlıqda istəmirəm bura gəlmək. Belə qapı dövülür orada. O qonşu deyil məncə. Hədi, gəl tut damıq, gəl, ürəyim sıxıldı, darıxdım səndən ötürü, gəl. Mənə günüz lazımdır, günüz də açılmır da, mən nə qarım, gəm qatar... Ha, qatarın altına atım özümün.
Qonşusuz həyat bizə çox çətin gəldi. Ona görə özümüzü gedirik qatarın altına atmağa, bu həyatdan söyləməyə, xilas olmağa. Qatar arda gəlir, qatar bu tərəfdə gəlir. Şöyə yaxşı qıtardıq canımızı. Mənim zontikim hanı var ki? Mənim zontikim vardı. Mən zontikimi itirdim. Mənə bir siz ara lazımdı o günüz açılan qapı olan yerə. Bax, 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 bura qoymuşduq qapı. Açılıb. Qapı açıq qalıb. Nə qəşək. Tak, aç görün burada nə var. Nə var burada? Tort. Demişəm də, yəni yeyərəm tortunu, qonuş. Qalanı bilirsən özün. Ayaqqabılar, qapı. Bura haradamıq? Bura haradamıq? Bu nə də? Bura haradamıq? Bura nə damıq? Bu qutular lazım olar, at çölə. Bura haraymış. Bura lap əvvəldən girmək olmurmuş deməli, yaxşı. Ay sənin götünə tutuldum qonşunun. İki mənalı səslənir, amma həqiqətən deyil oldu. Adam götünlə tutdu məni. Bilmirəm orada əşyalarımı düz yığdım ya nə, amma bura açıldı, buranı söndürdüm. Bura nədir bilmirəm bu arada. Yəni bu nəyindir, nəyə tok verir bunu bilmirəm. Öyrənərik. Ölməsək. Tak. Mənə bir siz nə lazımdır? Mənim ağıma bir ideyə gəldi. Siz nə ideyası? Qatarın üstünə tullanıb karapkalarla. Oradan da onun bu girib buradan bunu götürmək. Bilət, da mən topalam, lomam. Hara gedirsən? Açarı soxacam götünə bu dəqiqə, hara qalxırsın? Mən ora gedirdim axı. Olmadı da bu. Nəhayət, nəhayət. Şükür, nə qədəm olar, nə qədəm olar, yaxşı. Yaxşı. Mən zontik itirmişəm. Bo. Gəldik qırmızı açarla düz elə düz gətirmişik. Gəl. Gedək. Gedək görək nə olur burada. Hop. Hop. Biz niyə belə balacayıq?
Vabşem bu oyunun içinə bəhməz. Bilirsiniz niyə? Bu oyunu, bu oyunu. Heç bir xəbərdar olmadan, yəni ki, bak bunu eləməlisən də, Septem, bunu eləməlisən. Elə bir xəbər olmadan bizə pox yedirir oyun. Oy bilə. Sonra deyir, niyə oyuna nifrət eləyirsən? Bak, mən nə tər tullanım, bu niyə tullanmır bu mıxın üstünə? Hoppa. Aha, tullanma, tullanma, niyə inirsən tullanıb? Nağarım indi mən bunu. Deyir bu tərəfə. Ya yine kırmızını deyir tullan, tut, ha? Şıx yandıran deyil, bu köy ne stildi, yaxşı, gedek görək nə olur. Oh! Vso. Hele bu. Bıy. Yaxşı. Ha, gət çıx. İndi biz buradan nə qazandıq? Açarda tullayaq zibilliyə də lazım deyə zayob elədi açar. Nə araq? Zontiki gördüm sən öl deyəsən. Ah, bizim zontik. Hadi qoy. Oh. Oh. Osura osura tullanmağı öyrəndik. Bu yəqin ki, bilirsiniz nə üçündür? Ağaçların zadının üstündə tullanmaq üçün. Aaa! Aaa! Sonun yaxınlaşır amıq! Aaa! Aaa! Gözləsən, gör nə pis olacaq, hələ indən sonra. Öl elə! Öl elə! Yoxdu magnet. Öl elə. Ay nə gözəl. İndi iki dəfə tullana bilirik deyə şeyə ehtiyac yoxdur qutulara. Tak. Yo yo bu lazımdır, bu lazımdır. Bunu atmayaq, bu lazımdır. Bizdə bax burada lazım olan bax bu idi bax. Ən əsas bu idi lazım olan bizə. Biz də onu əldə elədik. Biz zoruq, biz voruq. İndi gedirik sonuncu qapını açmağa. Ümid edirəm sondur. Çünki onsuz da başqa qapı görməmişəm. Davay, davay. Aç görüm qapını. Aha. Nə oldu? O nə dala? Hoppa. Nədir bu amıq? Ay məllim ki, ay sənin ananı biləyəcəm. Çətin daha. Çətin. Hadi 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 hadi. Ay sənin. Bilə, çox sürətlidirlər. Bunlarda necə qaçım mən?